azadıq. Biz xoşbəxtik. Biz sevirik. Biz hər zaman açıq səma istəyirik. Biz xoşbəxt gələcək istəyirik. Biz qoca. Biz sevgimizi ifadə edirik. Biz irəli getmək istəyirik. Biz sabit Azərbaycanda daim uzaq bayraq istəyirik. Biz vətəni qoruyaq. Biz sağaq. Uşaqlara xoşbəxtlik bəxş edək. Prezidentimizlə irəli getmək istəyirik. Mən Nərgiz Müsəbaba. Mən Turxan Müsəbaba. Mən Zaman. Cənab Prezident, biz sizinlə gülmək, sevmək, qocam olaq. Xoşbəxt olmaq istəyirik. Biz İlham Əliyevimizi dəstəkləyirik. Biz